Adam var, dərya kimidir. Baş vursan, oradan çıxa bilməzsən. Adam var, divar kimidir. Qabağını tutar, sənə heç nə göstərməz. Adam var, şüşə kimidir. Dünyanı sizə göstərir. Bax necə, xeyirli axşamlar kimi. Adam var, ayna kimidir. Səni özünə göstərər. Bax bu gün xeyirli axşamlar məni sizə göstərir inşallah. Deyirəm, adam var ki, özü qəpiyə dəyməz. Baxma ki, geydiyi simüzər olur. Adam var yaranıb xoş niyyət üçün, adam var yerində bədnəzər olur. Öyrən astarını al qumaşın da, yoxla mayasını almaz daşın da, adam var nadandır 50 yaşında, adam var gənc ikən dərdisər olur. İnanma dünyada müxənnət kəsə, Qurandan don geyib mələyəm desə, qohum xaindirsə, dost xaindirsə, beləsi düşməndən lap betər olur. Adam var, saatda 1000 yalan söylər, sındırar könüllər, dağıdar öylər, qanana bir kəlmə kifayət eylər, qanmaza 100 desən söz hədər olur.